Xərclərini azaltmaq istəyənlərə şad xəbər. Almarketdə mayın 1-dən 7-sinə qədər möhtəşəm endirimlər başlayır. Almarketdə bu həftə həftənin fürsətlərində 240 qramlıq Vkusni konserve sprot yağ 3 manat 29 qəpik, 2 kiloqramlıq Şəhrizad basmati düyü 6 manat 95 qəpik, 9 kiloqramlıq Pafi yuyucu toz rəngli 14 manat 49 qəpik, 3 litrlik Vernel yumşaldıcı maye çeşidləri 7 manat 99 qəpik, 65 qramlıq 7 Days mini kruasan çeşidləri 99 qəpik. Üstəlik, kampaniya gözləmədən hər gün yüksək keyfiyyət aşağı qiymətə təqdim etdiyimiz öz məhsullarımız. Bizim süd çanaq pendiri kiloqramı 6 manat 29 qəpik. 1 litrlik bizim süd 0,3 faizli 99 qəpik. 370 qramlıq Selskoya bişmiş qatlaşmış süd 1 manat 99 qəpik. 2 litrlik sərfəli qarğıdalı yağı 7 manat 85 qəpik. 200 qramlıq Paşa çay premium çeşidləri 3 manat 99 qəpik. 250 millilik Horse qazlı içki çeşidləri 60 qəpik. Life tualet kağızı 8-li 3 qat 2 manat 99 qəpik. Cibinizin dostu Almarketə gəlin, xərclərinizi azaldın, səbətinizi doldurun.